Cəmiyyətimizin narahat edən problemlərindən biri də əmək hüquqları ilə bağlıdır ki, xüsusən də qanunla tətbiq olunan 8 saatlıq iş rejimindən artıq işləyəndə əlavə pul verilməməsi, ümumiyyətlə iş müqaviləsinin bağlanmaması ki, bu da müqavilə yoxdusa nə əlavə ödənişlərdən, nə məzuniyyətdən və digər ə, deməli hüquqlardan söz gətə bilməsiz təbi ki, anlamona gəlir. Sizcə bu boşluqlar nəyin əlamətidir və hardan yaranır? Əsas problem ondan ibarətdir ki, işə götürənlər tərəfindən vergidən yayınmaq ə, məqsədə daşıyır işçilərlə əmək müqaviləsinin bağlanılmasından imtina olunması. Əgər əmək müqaviləsi yoxdursa, ə, əmək qanunvericiliyi ilə müəyyən edilmiş hüquqlar işçiyə münasibətdə istisna olunur. Məzuniyyətdən məhrum olunularla və ya bu burada götürək əsas və əlavə məzuniyyətlər olsun fərqi yoxdur. Əmək xəstəliklərindən tutulmuş, iş zamanı xəsarət almış şəxslərin müavinət alınması məsələsində onlar fakt olaraq belə də həmin xəstəliyə və ya xəsarətə dovutoçur olmalarına baxmayaraq müavinət almaqda çətinlik çəkəcəklər, çünki nəyə görə əmək müqaviləsi mövcud deyil. İş saatından artıq əlavə işə cəlb edilməklə bağlı bildirim ki, bu tip hallar da mövcuddur. Hətta qanunvericiliyin özündə də əmək müəssəsləsində bu halın təsdiqi tapılır ki, əgər işçi iş vaxtından ə, ə, əlavə vaxtda işə cəlb edilirsə, onun əlavə əmək haqqı alması nəzərdə tutulur ə, və bunu tələb etməsi nəzərdə tutulur, ödənilmədik təqdirdə. Bundan əlavə ə, iş vaxtının artıq işə cəlb edilmə anlaşışı da verilir ki, ə, burada işçinin əmri, qərar və ya sənəncamı mütləqdir və işçinin razılığı mütləqdir. İşçini qorumaq adına qanunvericilik Belə deyim, e, dalbadada hər bir işçi üçün dalbadal 2 e, iş günü olduğu təqdirdə 4 saat əmək şəraiti ağır və zərərli olan e, işlərə münasibətdə isə 2 saatdan artıq əlavə işə cəlb edilməni qadağan eləyir. Hətta e, az öncə bildirdik ki, işçinin razılığı da lazımdır. İşçi razıdırsa belə, yəni bu həddlərdən artıq işlədilməsi yol verilməzdir. Qanunvericilikdə həmin e, əlavə işlərə cəlb edildiyi saatlara görə artıq əmək haqqı alması da müəyyənləşdirilir ki, Ə, mütləq qaydada olmalıdır və ə, qanunla müəyyən edilmiş həmin əlavə əmək haqqı işçiyə ödənilməlidir. Nəzərə alınmalıdır ki, eyni zamanda qanunvericilik bu tip halların qarşısını alınması məqsədi ilə həm inzibati, həm cinayət məsuliyyətini möyənnəşdirir. Məsəl işçinin əmək müqaviləsinin qüvvəyə minməməsi, işçinin əmək müqaviləsi qüvvəyə minmədən onun hər hansı bir işlərə cəlb edilməsi. Burda hətta əmək müqaviləsi bağlanılıb, amma qüvvəyə minmədən cəlb etməni belə ə qanunvericilik öz təsir altına alır. Aparılmasına görə izbatı məsul etməyə yanaşdırılmışdı. Eyni zamanda, ə, xeyli sayda işçinin eyni qaydada işlədilməsi halı ilə bağlı isə, burada xeyli sayda dedikdə qanunvericilik ə, cinayət məcəlləsinin 162-ci maddəsi 10 və daha artıq insanların işlədilməsi halını nəzərdə tutur cərmə slash dəri və azadlıqdan məhrum etmə cəzası dispozisiyasında var həmin maddənin hətta bu hallar təkrar törədildikdə 7 ilədək azadlıqdan məhrum etmə cəzasında nəzərdə tutur özündə